Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. Rusiya ordusunun Cənub Hərb Dairəsinin komandan Mavini Qarabağdakı Rus sülhməramlarının keçmiş komandanı Rüstəm Muradov Bakıdan İrəvana gedib. Axıras xəbər verir ki, bu barədə məlumat yayan erməni mediası Muradov Azərbaycanın təhvil verdiyi erməni hərbçilərdən birinin meydini özü ilə aparıb. Qeyd edək ki, bundan əvvəl Muradovun tərəflər arasında hərbi toqquşmaya imkan verməyəcəyi mexanizmin hazırlanması üçün danışıqlar apardığı iddia edilmişdi. Həmçinin onun Azərbaycan ordusunun ötən gün əsir aldığı erməni əsgərlərin qaytarılmasına çalışacağı bildirilmişdi. Naxçıvan Muxtar Respublikasında yerləşən Əlahiddə Ümum Qoşun ordunun hava hücumuna müdafiə bölmələrində kompleks məşq keçirilib. Axaraz xəbər verir ki, kompleks məşqə hava hücumuna müdafiə bölmələrinin bir nömrəli hazırlığa gətirilərək atəş və start mövqələrini tutması ilə başlanılıb. Şəxsi heyətin real döyüş şəraitində düşmənin hava hücum vasitələrinə qarşı peşəkarlıqla mübarizə aparmaq vərdişlərini təkmilləşdirmək üçün kompleks məşqə ordu aviasiyası da cəlb edilib. Bir neçə gündür ki, faşist Ermənistan öz tarixi ənənələrinə söykənərək vəhşiliklərini ortaya qoymaqdadırlar. Bir neçə gün öncə sərhədlərimizə soxulmaq və Azərbaycan torpaqlarına yiyələnmək üçün Laçın istiqamətindən irəliləməyə çalışan erməni ordusunun törtükündə əsgərləri Azərbaycan postunu ələ keçirməyə çalışıb və Azərbaycan dövlətinin qəti mövqeyi ilə onlara bu istəklərini yerinə yetirməyə imkan verilməyib. Ordumuzun ermənilərə etdiyi güzəş və onların sakit şəkildə postdan uzaqlaşdırılması görünür ki, Ermənistanı ruhlandırıb. Ona görə də ondan bir gün sonra Kəlbəcər və Laçın istiqamətində Azərbaycanın sərhəd boyu yerləşən hərbi qüvvələrinə müxtəlif çaplı silahlardan atəş açıb və irəliləməyə çalışıblar. Niyyətləri Azərbaycan ərazisinə daxil olmaq onun strateji əhəmiyyət kəsb edən hərbi postlarını ələ keçirmək olub. Əslində isə bu daha ciddi məqsədlərə xidmət edir. Konkretas xəbər verir ki, bunu moderator Azad açıqlamasında millət vəkili Fəzail Ağamalı son erməni təxribatı haqqında danışarkən deyib. Fəzail Ağamalının sözlərinə görə Ermənistanın bu addımı 10 noyabr bəyanatına ziddir. Qəhrəman silahlı qüvvələrimiz ermənilərin bu hücumuna qətiyyətlə cavab verib və döyüşlər nəticəsində təəssüflər olsun ki, şəhidlər verdik, yaralılarımız oldu. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Hələ də davam edən müharibədə torpaqlarımızın bütövlüyü uğrunda canından, qanından keçən igid əsgərlərimizə Allah rəhmət eləsin. Beləliklə ordumuz qətiyyətli mövqeyini bir daha ortaya qoyub. Hətta ermənilərin yerləşdiyi hərbi postlar da bizim əsgərlərin nəzarəti altına keçib. Kəlbəcərdə və Laçında gedən döyüşlər əslində terrordur. Bu, 10 noyabr 2020-ci il bəyanatının bütün mahiyyəti və məqsədinə tamamilə ziddir. Ermənistan təslim olmaq istəmir, Azərbaycanla münasibətlərini normallaşdırmaq fikrində deyil. Ermənistan bunun üçün də ciddi əhəmiyyət kəsb edən regionda sülhün və təhlükəsizliyin təmin olunmasında maraqlı deyil. Bütün mənalarda bu özünü ifadə etməkdədir. Ola bilsin ki, Paşinyan bu niyyəti ortalığa qoyur, lakin o erməni olduğu üçün bir neçə istiqamətli oyunun içərisindədir. Dünya erməniliyi heç bir halda Azərbaycanın bu qələbəsini qəbul və həzm etmək istəmir və həzm edə də bilmir. Eyni zamanda da dünya erməniliyinin təsiri altında olan erməni lobbisi ən müxtəlif vasitələrlə müharibənin yenidən qızışmasında maraqlı görünür. Fəzail Ağamalı Dağlı Qarabağ məsələsində Fransa, ABŞ və Rusiyanın öz maraqlarının olduğunu bildirib. ATƏT Minsk qrupunun həmsədrləri xüsusi olaraq Fransa və Amerika Birləşmiş Ştatları yenidən prosesin içərisinə qayıtmaq istəyir. Rusiyanın isə bölgədə xüsusi maraqları olduğuna görə onun fərqli oyunlarının şahidi oluruq. Əslində, bir neçə gün bundan öncə Şuşa yaxınlığında erməni terrorçu tərəfindən postumuza atılan qumbara təkcə Azərbaycana qarşı deyil, eyni zamanda sülhməramlı qüvvələrə, Putinə və onun imzalanmış olduğu bəyanata atılmış qumbara idi. Rusiya həmin terrorçunu Azərbaycana təhvil vermək əvəzinə onu qondarma qurumunun ixtiyarına verir və az qala onun legitimliyini tanıyır. Dünən Rusiyadan verilən açıqlamaya görə Dağlıq Qarabağ problemi ümumi olaraq tərəflərin maraqları çərçivəsində həll olunmalıdır kimi fikri artıq çox niyyətlərdən xəbər verir. Görünən odur ki, Rusiya öz istədiyini açıq şəkildə ortaya qoyur və ermənilərin törtöküntülərinə qarşı hansısa bir statusun verilməsində maraqlı görünür. Vəziyyət hər halda kifayət qədər mürəkkəbdir. Fəzail Ağamalı ermənilərin təxribatlarının qarşısını almaq üçün qardaş Türkiyə hərbçilərinin də prosesə cəlb edilməsini təklif edib. Azərbaycanın silahlı qüvvələri yüksək peşəkarlıqla istənilən terror hərəkətlərinin qarşısını almağa qadirdir. Müharibədən keçən zaman kəsiyində biz bir daha güclənmişik. Bütün dünya ermənilərin yanında yer alan və almayan bütün dövlətlər Azərbaycanın 44 günü müharibədə gücünü, qüdrətini, Ali Başkomandanın yüksək sərkərdəlik bacarığını
mahir diplomat olduğunu bir daha gördü. Türkiyədə bugün Azərbaycanın yanındadır. 15 iyun Şuşa bəyannaməsi Türkiyə Silahlı Qüvvələrinin Azərbaycana gəlişi üçün geniş imkanlar açır. Mənə belə gəlir ki, bu mürəkkəb vəziyyətdən ölkə prezidenti Ali Başkomandan bir daha qalibiyyətlə çıxacaq. Ermənilərin bu hərəkətlərini qarşılamaq üçün ciddi tədbirlər həyata keçirilməlidir. Bu tədbirlərin içərisində məncə Türkiyənin təcili olaraq bütün növ silahlı qüvvələri Azərbaycana gəlməli və bütün sərhəd boyu yerləşdirilməlidir. Yəni, Azərbaycanın əlbəttə özünün kifayət qədər imkanları var. Ancaq bununla bərabər hadisələrin içərisində təkcə Ermənistan görünmür. Artıq bütün istiqamətlərdə sərhəd boyu Ermənistan tərəfindən atəş səsləri eşidilir. Həm Tovuzda, Axstafada, Gədəbəydə, Laçında və həm də Kəlbəcərdə baş verən hadisələr hər kəsə bəllidir. Ona görə də mənə belə gəlir ki, biz bütün sərhəd boyu Ermənistanda revanşistləri dəstəkləyən qüvvələrin qarşısını almaq üçün Türkiyənin imkanlarından yararlanmalıyıq. Axstafadan başlamış Kəlbəcərə qədər Ermənistanla bütün sərhəd boyu qoşunlarımızın içərisində qəhrəmanlıq möhmətçiklərimizdə olmalıdır. Məncə bu gedən proseslərə bizim maraqlarımız baxımından kifayət qədər müsbət təsir göstərər. Beləliklə, Ermənistan bu cür avanturaya, təxribatlara və terrora yol verməkdən imtina edər və onun arxasında olan qüvvələr də bu amildən özü üçün ciddi nəticə çıxara bilərlər. Fəzail Ağamalı ordumuzun bu cür təxribatlara qarşı çox ağır cavab verməsini də təklif edib. Azərbaycan bugün bir dövlət olaraq güclüdür. Ordumuz igid, qəhrəman silahlı qüvvələrimiz güclüdür. Azərbaycan cəmiyyəti bir mənalı olaraq Ali Başkomandanımızla ordumuzla bərabərdir. Millətimizdə böyük həmrəylik əhval ruhiyyəsi var. Ermənilərə və onların vandallığına qarşı kəskin münasibətdə zərrə qədər dəyişiklik yoxdur. Bundan sonra ermənilərin təxribatları baş verərsə, birbaşa Azərbaycan ordusu heç nəyə baxmadan hardan ki bizə hücum ediblərsə, o istiqamətdə içərilərə doğru getməli və ermənilərə ağır və ciddi zərbələr vurmalıdır. Bununla da Azərbaycan öz gücünü, imkanlarını, potensialını bir daha nümayiş etdirməlidir. Mən çox istərdim ki, mövcud imkanlar araşdırılsın və bizim hərbi xərclərimiz bir az da artırılsın. Bunu təsadüfən söyləmirəm, çünki Ermənistanlı sərhəddə vəziyyət gərgindir, hərbi əməliyyatlar gedir. Bu baxımdan hesab edirəm ki, yüksək olan hərbi büdcəmizin bir az da artılmasına ehtiyac var. Konkretas xəbər verir ki, bu fikirləri Milli Məclisin iclasında çıxışı zamanı millət vəkili Elman Nəsirov səsləndirib. Millət vəkili sərhəd yanı rayonlara xüsusi diqqət ayrılmasının vacibliyini diqqət çəkib. Cəlilabad rayonu İranla sərhəddə yerləşir. İranla sərhəd boyu kəndlərimizə və yaşayış məntəqələrimizə daha böyük diqqət və qayğı göstərməyə ehtiyac var. Bugün Cəlilabadın Qara Kazımlı, Məlik Qasımlı, Təklə, Mikayıllı və digər kəndlərini insanlar tərk edirlər. Onları həmin kəndlərdən heç kim köçürmür, özləri tərk edirlər. Cəlilabad, Bakı və digər şəhərlərə axın edirlər. İranlı sərhəd kəndlərinin boşalmasına imkan vermək olmaz. Bu təkcə iqtisadi və demoqrafik məsələ deyil, həm də böyük siyasətdir. O kəndlərə xüsusi diqqət ayrılmalıdır. Millət vəkili əlavə edib ki, bir il öncə Boyxanlı kəndinin işıq problemi ilə bağlı qaldırdığı məsələ öz həllini tapıb. İranlı sərhəd kəndlərin qaz problemi ilə bağlı Azərqaz qarşısında məsələ qaldırmışdım. Bu yaxınlarda əldə etdiyim məlumata görə Cəlilabadın İnili, Məmmədcanlı, Cəfərli kəndlərinə qaz çəkilib. Digər kəndlərdə də bu istiqamətdə iş aparılır. Amma yollar çox bərbad vəziyyətdədir. Bakıdan Cəlilabada, rayondan isə həmin kəndlərə 2 saata gedib çıxmaq olur. Bu baxımdan çox istərdim ki, Təklə, Bəyxanlı, Təklə, Məlik Qasımlı kəndlərinin yenidən qurulmasına diqqət ayrılsın. Son həftələrdə bölgəmizdə Ermənistan və ona açıq gizli havadarlıq edən qüvvələr çox aktiv fəaliyyətə başlayıblar. Hibrid formada mini müharibə modelini işə salıblar. Bu sözlər Axaraza hərbi ekspert polkovnik Üzeyir Cəfərov ötən gün sərhədə baş verən erməni təxribatı haqqında danışarkən deyib. Azərbaycana qarşı həm informasiya, həm də Ermənistan-Azərbaycan həmçinin Rusiya sülh məramlarının müvəqqəti məskunlaşdığı ərazilərdə bəzi təxribatlar həyata keçirildi. Bütün bunlar isə noyabrın 16-sında dövlət sərhəddində qanlı toqquşmaların baş verməsinə səbəb oldu. Amma məncə bu, hələ hadisələrin başlanğıcıdır. Cəfərov bildirib, ekspertin fikrincə yaxın aylarda bundan daha ağır və narahat edici hadisələr baş verə bilər. Səbəb də odur ki, Ermənistanı havadarlığı edənlər zaman-zaman öz məkirli və çirkin niyyətlərini həyata keçirmək üçün bu binəva dövlətdən gembol istifadə ediblər və edəcəklər. Baş vermiş hadisələr bizi ciddi düşünməyə məcbur edir. 44 günlük vətən savaşımızda ağır və sarsıdıcı zərbə alan Ermənistan hansı güclə və hansı vəsaitlərlə Azərbaycanı dil uzadır? Deməli, bu bədbəxtləri istifadə edən qüvvələr var və onlar bölgədə sabitliyin bərqərar olmasını istəmirlər. Sözsüz ki, Azərbaycan ordusu zəyinə düşənlərə edir və edəcək. Amma əskər və zabitlərimizin şəhid olması hamımızı təəssüfləndirir. Düşmən artılaması ilə bunun bədəlini ödəyib və ödəyir. Amma itkimiz olmasa daha yaxşı olardı. Ona görə də biz ayıq sayıqlığımızı daha da artırmalıyıq. Ekspert qarşıdakı dönəmlərdə düşmənin daha çirkin təxribatlara əl atacağına da əminliyini qeyd edib.
Azərbaycanın Tovuz rayonunun Əsri kəndi yaxınlığında atışma qeydə alınıb. Konkretas Telegram kanallarına istinadən xəbər verir ki, erməni əsgərlər arasında yaranan münaqişə silahlı qarşıdurma ilə nəticələnib. Erməni sosial şəbəkələri isə bunu atəşkəsin pozulması kimi qələmə verib. Bununla bağlı ətraflı məlumat veriləcək.